Sekiz dənə yedi. Hə, oxu, tez o davam elə, oxu, baxım, ətər oxuyursan. Nənə, nənə, bibi, bir, sel, səs, sərin, şirin, şirə, sarı, bəbir, səbir, fəsil, asan, doqquz. Dəs qaldı. Axı. Nənə, nənə, bibi, bibi, bir, sel, səs, sərin, şirin, şirə, sarı, bəbir, səbir, fəsil, asan. Aferin. İndi bir dənə mərcim sənə oxu. Dünən oxuduğu o biri səhifə, 8-ci səhifəni. Görüm, oxu, yaxşı oxuyacaqsan, oxu, görüm. Bana bir dənə buranı oxu. An, ana, banan, bazar, bar, anbar, ara, araba, nar, anar. Aferin. Araba deyim nədir? Nədir? Türk dilin, Türkiyədə arabaya maşın deyirlər. Yo, sonra nə deyirlər? Araba, bir də rayonda üstünə, içinə ot qoyurlar, daşıyırlar, odun qoyurlar, daşıyırlar, bildin? Aha.